əsas hədəf kimlərdir? Yəni, əsas hədəf bizim ölkədə kimlər ola bilər? Bizim ölkədə əsas hədəf, belə deyək, ahıl yaşda olan vətəndaşlar ola bilər. Maarifləndirmə səviyyəsi kibir təhlükəsizliyi üzrə aşağı olan qruplar ola bilər ki, buna gənclər aiddir. Və biz televiziyanı və medianı izləyəndə də görürük, əsas qurban təbəqə bunlar olur. Belə ki, dələduzlar xüsusi bir ssenari yolu ilə alladaraq vətəndaşların bank kart məlumatlarını götürür və onların maddi vəsaitlərini uğurlayırlar. Məhz buna qarşı maarifləndirmə tədbirləri aparılmalıdır əlbəttə və Azərbaycan Kibir Təhlükəsizlik Mərkəzi təkcə kadr yetişdirməklə deyil, həm də maarifləndirmə tədbirləri də keçirməklə məşğuldur və biz C-level səviyyəsində maarifləndirmə tədbirləri keçiririk. Yəni, buna nə aiddir? Müxtəlif böyük şirkətlərdə idarə edicilər kimlərdirsə, onların arasında biz xüsusi maarifləndirmə tədbirləri keçiririk ki, onlar öz şirkətlərini idarə edərkən kibir təhlükəsizliyi üzrə hansı nüansları nəzərə alsınlar. Bundan əlavə olaraq mərkəz təkcə yeni tələbələr yetişdirmir, həm də mütəxəssisləri başqa bir daha yüksək bir mərhələyə aparır, inkişaf elətdirir. Buna Purple Team təlimləri deyilir və Azərbaycanda ilk dəfə Azərbaycan Kibir Təhlükəsizlik Mərkəzi Purple Team təlimlərini təşkil etmişdi. Artıq iki dalğa üzrə təlimlər təşkil olunub və uğurla başa çatıb. Və biz mərkəz olaraq əsas strateji hədəf qoymuşuq ki, maarifləndirmə, təlim və daim əməkdaşlıq, qarşılıqlı əməkdaşlıqla kibir cinayətlərə qarşı mübarizə aparaq.